Samur sərhəd buraxılış məntəqəsində miqrasiya xidməti fəaliyyətə başlayıb. Azərbaycan Respublikasının quru dövlət sərhəddindəki digər buraxılış məntəqələrində də miqrasiya bölmələrinin təşkili nəzərdə tutulub. Yeni miqrasiya bölməsi 24 saatlıq iş rejimində fəaliyyət göstərəcək. Xidmət bölməsindən Samur buraxılış məntəqəsindən giriş-çıxış edən, ətraf ərazilərdə yaşayan, eləcə də ölkəmizə səfər edən əcnəblər yararlana biləcəklər. İki mərhələdə Dövlət Miqrasiya Xidməti tərəfindən göstərilən 4 xidmət bu deməli xidmət bölməsində göstəriləcəkdir. Həmçinin qeyd etmək istəyirəm ki, burada əcnəblərin 15 gündən artıq qaldıqda olduğu yer üzrə qeydiyyatı da deməli, xidməti göstəriləcəkdir. Bu deməkdir ki, ölkəmizə səfər edən əcnəbi, əgər ölkədə 15 gündən artıq qalacaqsa, o artıq ölkədən sərhədi keçən kimi miqrasiya xidmətinə yaxınlaşaraq artıq olduğu yer üzrə deməli, qeydiyyata da düşə bilər. Açılış mərasimində qeyd olunub ki, quru sərhəd buraxılış məntəqəsində miqrasiya bölməsinin yaradılmasının əsas məqsədi miqrasiya xidmətlərinin daha əlçatan olmasını və məmnunluğun artırılmasını təmin etməkdir. Yaxın günlərdə digər sərhəd buraxılış məntəqələrində də yeni bölmələr fəaliyyətə başlayacaq. Bu ay müddətində hesab edirəm ki, biz deməli, Astarada və Şıxlı, yəni qırmızı körpə adlandırdığımız sərhəd nəzarət buraxılış məntəqəsində Dövlət Miqrasiya Xidmətinin yeni xidmət bölmələrinin fəaliyyətini təmin edəcəyik. Açılış mərasimində Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynovla yanaşı, Dövlət Sərhəd Xidmətinin rəisi İlçin Quliyev, Gömrük Komitəsinin sədri Səfər Mehdiyev də iştirak ediblər. Qurum rəhbərləri Samur Sərhəd Buraxılış Məntəqəsində mövcud vəziyyətlə tanış olub, infrastrukturun təkmilləşdirilməsi və göstərilən xidmətlərin keyfiyyətinin daha da yaxşılaşdırılması barədə müzakirələr aparıb və müvafiq tapşırıqlar veriblər. Yusif Mahmudov, Ceyhun Vəlibəyev, Gülnar İlqarqızı, Lider TV, Qusar.